Bismillahirrahmanirrahim. Əziz və dəyərli izləyicilər, salamlayırıq hər birinizi. Qarşıdan gələn Ramazan bayramı münasibəti ilə bütün dünya müsəlmanlarına təbrik ərz edirik. Ramazan mənəviyyat ilinin başlanğıc ilidir. Ramazan Ramazə sözündən götürülmüşdür, yəni yandırmaq. Ramazan ayı daxil olduqda insanların bütün günahları yanır. Ramazan ayının digər mənası isə payız yarpaqlarını necə tökür, payızda yarpaqlar necə ki tökülür, bu ay daxil olduqda insanın da günahları vücudundan elə tökülür. Allahın peyğəmbəri belə buyurmuşdur. Cənnət 4 nəfərin həsrətini çəkər. Biri də Ramazan ayında oruç tutanlardır. Bugünkü verilişimiz Ramazan ayında ən çox verilən sualları cavablandırmaqdan ibarətdir. Və dəyərli qonağımız Gürcüstan Müsəlmanlar İdarəsinin üzvü Əl-Mustafa Beynəlxalq Universitetinin müəllimələrindən olan Quliyeva Günaydır. Xoş gördük sizləri, Günay müəllimə. Çox sağ olun. İndi isə keçək suallarımıza. Deməli, əgər oruç tutan şəxs halsızlık və zəiflik baş ağrısı hiss edərsə, orucunu aça bilərmi? Bəli, bismillahirrahmanirrahim. Deməli, əgər oruç tutan şəxs özündə halsızlık, zəiflik hiss edərsə və yaxud baş ağrısı hiss edərsə, bu yanı üzürlü səbəb deyil. Buna görə orucunu aça bilməz. Amma həmin şəxsdə zəiflik, halsızlıq, baş ağrısı və yaxud məddə ağrısı ola bilər. O həddə ola ki, əgər oruc olmasaydı belə həmin vəziyyətə dözə bilməzdi, bu zaman orucunu aça bilər. Amma əvəzində sonradan həmin günün qəzasını tutmalıdır və tutmadığı gün üçün də bir müttəam verməlidir, yəni fidyə verməlidir. Fidyənin miqdarı isə 750 qram təamdır və yaxud da arpa, buğda, düyü və s. bunun kimi şeylər ya həmin şeyin özünü verməlidir, ya da onun miqdar ölçüsündə, miqdarında pul verməlidir əvəzində. Təşəkkür edirik Günay müəllimə. Digər sualımız isə oruclu halda diş çəkdirmək olarmı? Oruclu halda bəzi əməllər var ki, həmin əməli edəndə insanda zəiflik yaranır. Məsələn, qan vermək kimi. Əgər oruclu halda insan qan versə, bəzi insanda halsızlıq yarana bilər. Diş çəkdirmək də bunun kimidir. Əgər oruc tutan şəxs oruclu halda diş çəkdirsə, əgər bu şəxsdə halsızlıq yaransa, bu zaman məkruhdur, bəyənilmir həmin halda diş çəkdirmək. Amma yox, heç bir, yəni onun halında heç bir təsiri olmasa, bu zaman diş çəkdirə bilər və bu orucu batil etmir. Digər sualımız, oruclu halda gözə və ya buruna dərman tökmək olarmı? Oruclu halda məkruh olan əməllərdən biri də elə buruna və gözə dərman tökməkdir ki, bəyənilmir əslində, amma orucu da batil etmir. Əgər bir şərtlə ki, o gözə və buruna tökülən dərman axıb boğazın boşluğuna gəlməsin. Təşəkkür edirik. Digər suallarımızdan biri, Ramazan ayında oruclu halda ağız suyunu udmaq olarmı? Bəli, ən çox verilən suallardan biri də əslində sadə sualdır. Budur ki, ağız suyunu udmaq olarmı? Ağız suyunu udmağın heç bir işğalı yoxdur. Ya ancaq bu şərtlə ki, amma əgər burundan və boğazdan olan qatı bəlirəm ağıza gəlsə, onu udmaq olmaz. Amma ixtiyarsız şəkildə onu udsa, onun da heç bir eybi yoxdur. Təşəkkür edirik Günay müəlliməyə. Günay müəllimə, kəffarə nədir? Kəffarə budur ki, Ramazan ayında bilərəkdən orucu batil edən bir əməllərdən birini yerinə yetirəsən. Məsələ, yemək yeyəsən bilərəkdən və yaxud bilərəkdən bir gün oruç tutmayasan ki, Ramazan ayında vacibdir oruç tutmaq və s. bunun kimi çoxdur.
hansı əməllər ki, orucu batil edir, onlardan birini etsən, insanın boynuna kəffarə gələr. Kəffarənin miqdarı isə bundan ibarətdir ki, üç şeydir. İslam dinində, İslam şəriətində üç şeydən ibarətdir. Birincisi, bir qul azad etmək. İkincisi, 60 gün, 2 ay oruç tutmaq. Üçüncüsü də 60 yoxsulu doyuzdurmaq. Və bunun miqdarı 60 yoxsulu doyuzdurmaq da miqdarı bundan ibarətdir ki, ya yeməyin özünü verməlisən, ya da onun miqdarında pul verməlisən. Miqdarı da 750 qram arpa, buğda, düyü və s. bunun kimi şeylər, un, çörək, bunlar da ola bilər. Hə, ya onu verməlisən, ya onun miqdarında pul verməlisən ki, özləri alsın. Təşəkkür edirik Günay müəllimə. Bəs Ramazan ayında üzürlü səbəbə görə oruç tuta bilməyən şəxslər əvəzində nə etməlidirlər? Bəli, bəzi hallarda insanın boynundan oruç götürürlər. Bu hansı hallardır? Məsələ, bir insan yaşlıdır, zəiflik üzündən oruç tuta bilmir və yaxud bir insanda bəzi xəstəliklər var ki, oruç tutmağın ona zərəri vardır. Və yaxud da hamilə qadındır və yaxud süd verən anadır ki, oruç tuta bilmir və başqa səbəblər də ola bilər ki, üzürlü səbəbdir, oruç tuta bilmirlər. Bunun əvəzində onların boynuna fidyə gəlir. Əgər 30 günü tutmadılarsa, 30 gün fidyə verməlidirlər və fidyənin miqdarı da yenə bəxtə qeyd etdiyim kimi 750 qram təamdır. Ya özünü, ya əvəzində onun miqdarında pul verməlidirlər. Təşəkkür edirik. Və ən çox verilən suallardan biri də bu ayda dırnağa, şlak və qaşlara, dodaqlara permanent makyaj etmiş şəxsin orucu düzgündürmü? Bəli, bu da dövrümüzün, yəni ki, verilən suallarındandır ki, qadınlar dırnaqlarına bəzək məqsədi ilə şlak etdirirlər və yaxud qaşlarına və dodaqlarına qalıcı makyaj etdirirlər. Bunların hökmü bundan ibarətdir ki, dırnaqda olan şlaklar suyun dəriyə yetişməsinə maneə yaratdığı üçün işğallıdır. Oruç tutmaq istəyən şəxs bunu təmizlətməlidir və Ramazan ayının orucunu o şəkildə tutmalıdır. Amma qaşda və dodaqda olan boyalara gəldikdə isə bunun hökmü bundan ibarətdir ki, əgər o edilən boya dərinin altındadırsa, və suyun dəriyə hopmasına heç bir maneə yaratmırsa, həmən şəxsin qusulu və dəstəmazı düzgündür. Dodaq da eyni şəkildə. Amma əgər elə bir maddədir ki, və dərinin üst qatındadır, bu zaman suyun da dəriyə hopmasına maneə yaradırsa, bu zaman işğallıdır və onu təmizlətib orucunu elə tutmalıdır. Təşəkkür edirik Günay müəlliməyə. Dəyərli izləyicilər, verilişimizin sonuna yetişdik. Dəvətimizi qəbul edib gəldiyi üçün Günay müəlliməyə təşəkkür edirik və uca Allahdan istəyirik ki, qarşıdan gələn mübarək Ramazan ayından istifadə edib bəhrələnməyi hər birimizə nəsib eləsin. Təşəkkür edirik, sağ olun, gələn görüşlərə dək.